20-ci əsrin əvvəllərində Rusiya çar rejimi ilə idarə olunurdu. Ancaq say getdikcə artan fəhlələr arasında təkamülçi, kommunist fikirlər yayılmağa başlamışdı. Eskerlərin bir qismi də bu ideologiyanın təsiri altına düşmüşdü. Rusiyadakı kommunist hərəkatın lideri isə Vladimir İliç Lenin idi. Lenin rəhbərliyi etdiyi kommunist hərəkat Bolşevik hərəkatı adlanırdı. Bolşeviklər iqtidarı ələ keçirmək üçün qanlı inqilabın labid olduğuna inanırdılar. Uzun illər boyu qeyri-qanuni təşkilatlanmalarına baxmayaraq, bu məqsədlərinə çata bilməmişdilər. Axtardıqları fürsət ancaq 1914-cü ildə əllərindən düşdü. 1-ci Dünya Müharibəsi başladı. Bu müharibə o vaxta qədər bəşəriyətin gördüyü ən qanlı müharibə idi. 10 milyon insanın ölümünə bəis olan müharibənin ziyan vurduğu ölkələrdən biri də Rusiya idi. Müharibənin ilk 3 ilində ruslar məğlubiyyətə uğradılar və düz 2 milyon insan itirdilər. Müharibənin ağrıları Rusiyanı inqilabə sürəklədi. 1917-ci ilin fevral ayında paytaxt Petroqraddakı ordu hissələri hökumətə qarşı çıxdılar və paytaxtı ələ keçirdilər. O zaman əskərlərinə mənəvi dəstək vermək üçün cəfədə olan çar 2-ci Nikolay Petroqrada doğru yola çıxdı. Ancaq mindiyi qatar əskərlər tərəfindən saxlanıldı və çar həbs olundu. Çar hökumətinə aid bütün simvollar inqilabçı əskərlər tərəfindən məhv edildi. Küçələr sevinən inqilab tərəfdarları ilə doldu. Əksər insanlar çar rejiminin devrilməsi ilə Rusiyanı daha gözəl günlərin gözlədiyinə ümid edirdi. Halbuki yanılırdılar. Başeviklərin 1917-ci ilin fevral inqilabına heç bir təəffürləri olmamışdı. İnqilabdan sonra qurulan məclisdə saylar da az idi. Hökumət qərb tərəftarı demokrat Kerenskinin əlinə keçmişdi. Sürgündə olan Lenin adamlarına yeni hökuməti qətiyyən dəstəkləməmək əmrini verdi və öz inqilabı üçün başevikləri təşkilatlandırmağa davam etdi. Nəhayət 1917-ci ilin oktyabr ayında hərəkətə keçdi. Leninin silahlı tərəfdarları hökumətin mərkəzi olan Qış Sarayına hücum etdilər. Müqavimət göstərən mühafizəçiləri vurdular və çevrilishdirdilər. İllər sonra çəkilən Sovet təbliğat filmlərində bu çevriliş Leninin Pafoslu nitqləri ilə başlamış böyük xalq hərəkəti kimi göstəriləcəkdi. Hal bu kəsində saraya hücum edənlərin sayı 100-dən artıq değildi və cəmi 5 nəfər ölmüşdür. Lenin səssiz çevirliliklə hakimiyyətə ələ keçirmişdi. Ancaq bundan sonra səssiz qalmayacaqdı. Başeviklər Çara hələ də sadiq olan ordu hissələrinə qarşı hücuma keçdilər və 3 il davam edən qanlı vətəndaş müharibəsi başladı. Bolsheviklər vətəndaş müharibəsi üçün Qızıl ordunu da təşkilatlandırdılar. Bu ordunun başına Leninin sağ əli olan Trotsky keçdi. İstər Qızıl ordu istələri, istərsə də Leninin qurduğu Cheka adlı gizli polis xidməti çar tərəfdarlarına və digər antikommunist qruplara qarşı ən zalım metodlara əl atmaqdan çəkinmədilər. Çar İkinci Nikolay və 5 uşağı ilə birlikdə bütün ailəsi Lenin əmri ilə qətlə yetirilərək edam edildi. Başbəlik rejiminini dəstəkləməyən şəhərlər yandırıldı. Lenin hərbçilərinə göndərdiyi teleqraflarda kommunist hökumətinə qarşı çıxan hər kəsin edam edilməsinə əmr edirdi. Başçibiklər on minlərlə insanı rejime qarşı çıxdıqlarına görə həbs etdilər. Bu insanların əksəriyyətinə işkəncə verildi və kütləvi edam edildilər. Məşhur Rus yazıçısı Maksim Gorki bolşeviklərin vəhşiliyini belə təsvir edirdi. Tambovda kommunistlər dustaqları sol əl və sağ ayaqlarından torpaqdan 1 metr yüksəkləkdə olan ağaclara mismarlayırdılar. Sonra da bu insanların əziyyət çəkməsini zövqlə seyr edirdilər. Bir əstrinin mədəsini yırтып bağırsağını çıxarır və ağaca mismarlayırdılar. Daha sonra bağırsağın açılmasını seyr edirdilər. Həbs etdikləri hərbçilərin çiyinlərindən başlayaraq dərlərinə soyurdular. Bütün Rusiyanı qorxu bürümüşdü, lakin kommunist başçılıq hələ yeni başlayırdı.